İndi danışacağıq aktual məsələlərdən birinin haqqında hörmətli tamaşaçılar. Çünki indi yaydır. Biz bunu xüsusilə qeyd edirik və yay vaxtı hər birimiz sənədləşdirici içkilərdən istifadə edirik, dadırıq onları. Amma bu zaman təhlükəsizlik qaydalarını, orqanizmimizə ziyan vura biləcək elementlərdən kənar durmaq üçün nə etməliyik, nələrə xüsusilə fikir verməliyik? Bu vaxtda qonağımızla danışacaq. Bəli, bu vaxtda qonağımız Qida Təhlükəsizlik İnstitutunun əməkdaşı Cavidan Quliyev də sabahınız xeyir olsun. Cavidan, sabahınız xeyir olsun. Hoş gəlmişsiniz. Çox sağ olun. Biz tıxaclardan danışdıq, amma dedilər siz, deyəsən, tıxaclayırsınız, amma özünüzü çatdırırsınız. Balacan olsa demək tıxac var. İndi biz keçək mövzumuza. Əyləşin, əyləşin. Danışaq, bax elə sənirləşdirici işgilər zamanı nələrə diqqət edilməliyik xüsusən də. Bax, həm marketdə, həm açıq havada satılarkən, bəzən deyirlər ki, o plastik qablardan baxmaq lazımdır ki, onun hansı bir şişi varmı, rənginə fikir vermək lazımdır. Və yaxud da ki, günəş altında uzun müddət qalan o sulardan istifadə etmək. Sabahınız xeyir olsun. Dəvət və sual üçün təşəkkür edirəm. Sərinləşdirici içkilər bilirsiniz, yay mövsümü ilə əlaqədar artıq tələbat artıbdır və şəhərin bir çox yerlərində saç prosesdə daha çox həyata keçirilir. Lakin bu məhsulları biz alarkən və ya istehlak edərkən nələr diqqət etməliyik? Burada xüsus məqamlar var. Ümumiyyətlə, sərinləşdirici içkilər deyib də nələr nəzərdə tutulur? Buraya müxtəlif təbii sular, mineral sular və ya meyvə sular ola bilər və ya şəkərli qazlı içkilər, enerji içkilər və bir çox sərinləşdirici içkilər nəzərdə tutulur. Amma bu məhsulların satışa həyata keçirilərkən biz baxmalıyıq ki, bu məhsullar açıq şəkildə mi satışa həyata keçirilir, yoxsa qapalı şəkildə mi? Açıq şəkildə satışa həyata keçirilən nəli nəzərdə tuturam? Şəhərin müxtəlif yerlərində görürsünüz, meyvə suları satışa həyata keçirilir və ya hər hansı bir piştaxtada günün altında qalan məhsulların satışa həyata keçirilir. Birinci növbədə həmin ərazinin sanitar hiyen normalarına baxmaq lazımdır. Nə qədər təmizdir həmin ərazi? Həmin məhsullar günəş şüalarının təsirinə birbaşa məruz qalırmı? Əgər bu məhsullar günəş şüalarının təsirinə birbaşa məruz qalırsa, həmin məhsulun qablaşmasında artıq müəyyən dəyişikliklər baş verdiyi üçün burada miqrasiya prosesi baş verir və məhsulun tərkibinə həmin qablaşma materialının tərkibindəki maddələrdən keçmə ehtimalı çoxalır. Biz nəyə baxa bilərik? Birinci növbədə baxa bilərik, əgər açıq şəkildə alıb istehlak etmək istəyiriksə, orqanoptik göstəricilərinə baxırıq. Məsələn, meyvə suları ola bilər, hər hansı bir yaşayış obyektlərində bəzən bizə ağırtı məhsulları gətirilir. Qablaşma materialına birinci baxırıq ki, qablaşma materialında hər hansı bir şişmə halı varmı? Şişmə halı həmin məhsulun içərisində müəyyən mikrobioloji proseslərin getdiyini göstərir və bu orqanizmin çox da faydalı hesab olunmur. Açıq şəkildə satışa həyata keçirilən məhsullarda isə birinci növbədə onun görüntüsünə baxmaq lazımdır ki, rəngində hər hansı bir dəyişiklik varmı? Təbii ki, biz bunu rəngli içkilərdə ayırd edə bilmərik. Amma söhbət əgər ağırtı məhsullarına gedirsə və ya təbii mineral sulardan gedirsə, biz onu ayırd edə bilərik. Sonra hansı bir qoxu varmı? Qoxu onun tərkibində müəyyən dəyişikliklərin getdiyindən xəbər verir. Çünki qablaşma materialından əgər miqrasiya baş verirsə, qoxu halı ehtimalı güclənir. Bəzən o suyu içirsən, sanki o qabın tamı keçir suya. Biz mən həmin şeyin şahidi oluram. Bəzən alıram suyu maşında, gedirəm işlərimi görürəm, qayıdıram yenidən avtomobilimə və görürəm ki, qızır həmin su plastik qabda. Tam dəyişir. Bu artıq keyfiyyətin öldüyündən xəbər. Bəli, keyfiyyətin öldüyündən xəbər. Baxın, hər bir qablaşma məhsulunun üzərində etiket məlumatında onun hansı şəraitdə saxlanmalı olduğu göstərilir. Lakin o saxlanma temperaturu sadəcə qabın içərisindəki məhsul üçün geçərli deyil. Eyni zamanda qablaşma materialı üçün də yazılmış bir temperatur göstəricidir. Və biz əgər həmin məhsulu uyğun şəraitdə saxlamırıq. Bəzən bir çoxumuz şahid oluruq, piştaxtlara yerləşdirilənə qədər həmin məhsullar günün altında qalır mağazanın önündə və ya gətirilərkən düzgün şəraitdə gətirilmir. Və artıq həmin məhsul soyucuya yerləşdirilsə belə, orada proses başladığı üçün biz onu soyucuda saxlasaq belə, artıq proses gedir. Bəli. Və belə məhsulları istehlak etməyə biz bir mənalı tövsiyə etmirik. Bilirsiniz, Cavidan bəy, mən digər bir məsələni son vaxtlar müşahidə edirəm. Paytaxtımız Bakıda spirtsiz formada olan, açıq havada satılan qvas içkiləri məsələn. Mən yaxınlamam çox xoş deyirəm qvası və yaxınlaşıram. Amma məsələ bundadır ki, o şüşədə satılmır, plastik qablada satılmır. O belə bir çəmlərdir. Əlbəttə istəyirəm içəm və içirəm. Sadəcə onun keyfiyyəti məsələsi. Əlbəttə ki, plastik qablarda müəyyən göstəricilər var, müddət var filan. Burada isə biraz açığı biraz məmalı qalır. Həm məmalı qalır, həm də ki, o qədər həvəsimiz olur ki, o içkini dadaq, biraz soruşmağa vaxt da qalmır, istəyək də qalmır, həvəs də qalmır. Nələrə diqqət etdirməli belə məqamlarda? Təbii edə bilərik onun bağlı kimsə məlumat versin, istehlakçı şəxs. Qvas təbii ki, şəhərin müxtəlif yerlərində açıq şəraitdə satış həyata keçirildiyi üçün, az öncə vurğuladığım ki, biz birinci onun satıldığı yerə baxa bilərik, hansı şəraitdə satış həyata keçirilir, günəş şüasının təsirinə məruz qalırmı, yoxsa kölgə olan bir şəraitdə mi satış həyata keçirilir. Belə ki, qvasın dadını bilən insanlar artıq onun tərkibində nəsə bir dəyişiklik varsa, onu dadından ayırd edə bilərlər. Yəni bu məhsul tam keyfiyyətli məhsuldurmu, yoxsa artıq burada nəsə bir qatqı varmı və ya uyğun şəraitdəmi və ya uyğun olmayan şəraitdəmi emal prosesi həyata keçirilir. Yəni bununla ayırd edə bilərsiniz. Və təbii ki, gigiyenik qaydaları da artıq görmüş oluruq biz belə baxdıqda.
Əmir, başa düşürəm ki, içkiləri mütləq mənada soyuducu saxlamamız daha məsləhətdir. Nəinki soyuducu saxlamamız, elə Cavidan bəy dediyi kimi də onun daşınması da çox vacibdir. Tutaq ki, o daşınmada əgər o səhvlərə yol verirsə, daha sonra soyuducu da artıq onun heç bir faydası verir. Mən burada bir məqam toxumaq istəyərdim. Sərinləşdirici içkilər dedikdə daha çox burada enerji içkilərindən söhbət gedir, daha çox istehlak edilir. Bir də ki, şəkərli qazlı içkilərdən söhbət gedir. Və bu da ki, orqanizm üçün çox da faydalı hesab olunmayan içkilərdən biridir. Şəkərli qazlı içkilər dedikdə burada əvvəl saxarozadan, yəni təbii şəkərdən daha çox istifadə edilirdi. Lakin artıq şəkər onun əsas kalori göstəricilərindən biridir. Kalori miqdarını azaltmaq üçün buraya artıq süni şəkərlərdən, süni qida əlavələrindən daha çox istifadə edilir və bu da ki, ən çox diqqət edilən olanlardan biri də aspartamdır ki, aspartam süni qida dadlandırıcı qida komponentidir və Y951 kodu ilə kodlaşdırılır. Mən alıcılara xüsusilə bunu vurğulamaq istəyirəm ki, məhsulun üzərində mütləq şəkildə etiket məlumatlarında baxsınlar. Bu nə deməkdir? Yəni aspartam təbii süfrə şəkərindən, saxarozadan 200 dəfə artıq dada malikdir, daha şəkərlidir, daha dadlıdır. Lakin kalori olaraq ondan daha azdır. Lakin orqanizmimizdə biz aspartamı qəbul etdiyimiz zaman orqanizm bunu təbii şəkər kimi qəbul edə bilmir. Və şəkərin miqdarı bədəndə artdığı üçün bunun azaltmaq üçün insulin ifraz edə bilmir. Onda nə etməlidir? Tövsiyəniz nədir? Tövsiyəm ondan ibarətdir ki, alıcılar bu məhsulları alar ki, mütləq şəkildə etiket məlumatlarında baxsınlar. Aspartam qarşılığı tərkib olan. Yəni aspartam əlavə olunduqda orada qeyd olunur ki, bəli, aspartam etiket məlumatlarının bir çoxunda qeyd olunur tərkibində aspartam qida əlavəsi vardır. Cavidan bəy, o plastik qabı üzərində su, amma o enerji içkilərindən siz danışdınız, bax onun qabı bir qədər fərqlidir. Dəmir qablaşmaları. Orada nəyə diqqət etməliyik? Dəmir qablaşmalarda yenə dediyim kimi onun da özünə görə müəyyən saxlama temperaturu vardır, lakin orada əsas baxılmalı tərkib komponentlərdir. Bunu mən bir dəfə də vurğulamışdım, kafeinlə bağlı. Və bir də ki, enerji içkilərində əsas məqamlardan biri də həmin enerji içkilərinin spirtli içkilərlə birlikdə istehlak edilməsidir ki, bu bir mənalı şəkildə yol verilmir. Mən bunu kiçik bir dənə izah verim sizə. Spirtli içkilər istehlak etdiyiniz zaman bədəndə bir süstlük yaranır, qan damarları genişlənir və enerji içkilərini istehlak etdiyimiz zaman isə tam əksi bir proses baş verir. Bədən oyanır və biz sanki bədənin harmoniyasını pozmuş oluruq. Və enerji içkilərdə düşünüldüyü kimi bədənə enerji verir, bədəndəki enerjini parçalayır. Çünki onun tərkibində tonuslandırıcı maddələr var, kofein, qvarina və s. O bədən ehtiyat enerjilərini parçaladığı üçün bədəndə də artıq müəyyən yol verilməz proseslər başlayır. Təşəkkür edirəm. Çox faydalı məlumatlar verirsiniz tamaşaçılarımıza. İçin, belə sudan maye qəbul edin, amma həmçək ki, verin ki, görəsiniz dostlar, o hansı şəraitdə qorunub saxlanılır bax bu yay günlərində.